Ey Allahım! Ey mərhəməti sonsuz və geniş olan Rəbbim! Ey uçsuz bucaqsız xəzinələrin sahibi! Ey səxavəti sonsuz Rəbbim! Ey nemət qapıları daim açıq olan Rəbbim! Sənə fəqir və möhtac halda üz tuturam. Qullarına olan lütfünü geniş et və mərhəmətini bizə açıq-aşkar göstər. Qəlbimizi genişləndir. Dərdlərimizi yüngülləşdir. İşlərimizi asanlaşdır. Ey mənim Rəbbim, bizə gözləmədiyimiz yerdən ruzi ver və ümidimizi boşa çıxartma. Çünki sənin mərhəmətinin qarşısında heç bir şey böyük deyil. Allahım, hökm yalnız sənindir. Sən ol desən olacaq. Varlığına xatir ilahi günahlarımızı bağışla.